Vergi məcəlləsinə regional turizmin inkişafını dəstəkləmək üçün də bəzi dəyişikliklər edilib. Onlardan biri əmlak vergisinə dair 3 illik güzəştin verilməsidir. Otel və sanatoriyaların ən əsas sabit xərci daşınmaz əmlakdır ki, onun da vergisi 75% azaldılıb. Bu güzəştlə bağlı turizmçilərində mövqeyini öyrənmişik ətraflı sücret. Mehmanxana, otel və sanatoriyalardakı daşınmaz əmlaklara görə əmlak vergisi xeyli azaldılıb. Bu məsələ vergi məcəlləsinə edilən dəyişiklikdə əks olunub. Dövlət vergi xidmətindən bildirilir ki, regional turizm gəlirləri mövsümü fəaliyyət üzrə formalaşır və digər vaxtlarda gəlirlərin səviyyəsi kəskin azalır. Turizm sektorunda yerləşmə vasitələrinin aktivlərinin dəyəri kifayət qədər böyük olur. Bu səbəbdən əmlak vergisi sabit xərc olmaqla mövsümü fəaliyyət göstərən biznes üzərində əhəmiyyətli vergi yükü yaradır. Nəticədə turizm obyekti işlədən sahibkarlar vergi verməkdə çətinlik çəkir. Bu məqsədlə Bakı, Sumqayıt, Xırdalan şəhərləri və Abşeron rayonu istisna olmaqla Respublikanın digər şəhər və rayonlarında mehmanxana, otel və sanatoriya fəaliyyətində istifadə edilən daşınmaz əmlaklara görə əmlak vergisinin 2024-cü il yanvarın 1-dən 3 il müddətinə 75% azaldılması ilə bağlı vergi məcəlləsində dəyişiklik edilib. Dəyişikliyin əsas məqsədi regional turizmin dəstəklənməsi və biznes üzərindəki sabit vergi xərclərinin optimallaşdırılması. Bəs bu dəyişiklik bölgələrdəki otellərin işinə necə təsir göstərəcək? Turizm üzrə mütəxəssislər bu addımı müsbət qiymətləndirirlər. Qeyd edirlər ki, yeni güzəştlərin kiçik və orta ölçülü obyektlərə böyük təsiri olmasa da, iri otellər bundan faydalanacaq. Çünki regionlar daha ciddi şəkildə mövsümlülükdən asılıdır. Bu, onların müəyyən qədər xərclərinə qənaət eləməsinə səbəb olacaq. Eyni zamanda burada işsizliyin azalması, gəlirlərin artırılması, xüsusən də daimi iş yerlərini saxlaya bilməsi üçün obyektlərə ciddi bir kömək vermiş olar. İstənilən halda müsbət qiymətləndirilməlidir ki, bu kimi addımlar atılır və sənayiyə də, sahibkarlar da hər zaman buna adekvat reaksiya verirlər. Turizm üzrə ekspert Ceyhun Aşurovun fikrincə, bu kimi vergi güzəştləri gələcəkdə də olarsa, Azərbaycanın gəzməli-görməli yerlərində otel, mehmanxana və sanatoriyaların sayı artar. Nəticədə regionlar daha çox turist qəbul edə bilər və bu da bölgələrdə iqtisadi artımı aktivləşdirər. Güzəştlərin çeşidli olması və stimullaşdırıcı olması regionlarda xüsusən də iqtisadi mühiti aktiv saxlamağa kömək eləyəcəkdir və arzu olunandır ki, bunun bu şəkildə coğrafiyası artmaqla, yəni regionlarda şamil olmaqla bərabər digər fərqli vergi güzəştləri, eyni zamanda maliyyə əl satanlığının asanlaşdırılması və s. tədbirlər də paralel olaraq aparasın. İstənilən halda bu sahibkarlığın inkişafı üçün müsbət adımlardan biri hesab oluna bilər. Ekspertlər hesab edir ki, turizm sektorunda vergi təşviqi proqramlarının tədviqi bu sahəyə investisiya qoyuluşuna marağı artıracaq. İnvestisiyaların çoxalması isə yeni turizm obyektlərinin meydana gəlməsinə yol açacaq. Ülviyyə Sabirqızı, Cavidan İlhamoğlu, Əhməd Məmmədov, İqtisadi Zona.